Astara şəhərində, dəniz kənarında sizlərə çox möhtəşəm bir istirahət mərkəzi təqdim edəcəm. Hansı ki, bu istirahət mərkəzində həm otellər, eyni zamanda kotejlər fəaliyyət göstərir. Canlı musiqi, açıq və qapalı restoranlar var. İstirahət mərkəzinin daxilində 1 və 2 otaqlı kotejlər mövcuddur. İki otaqlı kotejlər yataq otağı və qonaq otağından ibarətdir. Qonaq otağından birbaşa dənizə görüntüsü olan teras balkonu var. Bura ümumi istirahət mərkəzinin daxilində fəaliyyət göstərən spa idman mərkəzidir. Bu isə otelin düz önündə oyun meydanıdır. Nəzərinizə çatdırım ki, hər gün canlı musiqi var. Və bura isə VIP otel nömrəsidir, hansı ki gördüyünüz kimi birbaşa dənizə uğran görüntü. Bu istirahət mərkəzinin əsas özəlliklərindən biri istirahət mərkəzinin bir hissəsinin məhz qadınlar üçün çimərlik kimi istifadəsi nəzərdə tutulub. Orada xidmət göstərən bütün əməkdaşlar da hamısı xanımlardır. Və nəhayət, bura isə düz dənizin kənarında olan besedkalar. Hər birinizi bu məkana dəvət edirik, qiymətləri çox münasibdir.